Salam, hər vaxtınız xeyir olsun. Namazov 4-cü sinif çalışmalar kitabından izahlara davam edirik. Növbəti mövzu ə, tam hissə modeli ilə məsələ həllidir. Bu dəfə dəfə çox, dəfə az müqayisəsinə görə dəfə çox, dəfə az deyəndə nə başa düşülür? Yəni ki, məsələn, şərtini oxuduqda birinin digərindən bir neçə dəfə çox və ya hələ bir neçə dəfə az olduğunu görər və bu dəfə çox, dəfə az müqayisəsinə görə tam hissə modeli qurub həll edəcəyik. Ona görə də keçə çalışmalara, görə çalışmalarda nə yazır? İ çalışma bir-birdə yazır ki, biri digərindən 6 dəfə böyük olan iki ədədin cəmi 133-dür. Bu ədədlərdən kiçiyi nəcədir? Deməli, ilk öncə bu axda qısacə olaraq məlumat verim. Biri digərindən 6 dəfə çox deyəndə, yəni biri 1 bir tam hissədən ibarət olarsa, digəri 6 belə ə, tam hissədən ibarət olacaq. Ona görə də hissə ə, modelini çəkəndə, tam hissə modelini çəkəndə nə edirik? 2 hissə yaradırıq. Yəni 2 ədəddən söz gedirsə, bu 1-ci ədəd, i̇ki, bu da olacaq 2-ci ədəd. 1-ci ədəd 1 hissədən ibarət olarsa, yəni bu kiçiyi olacaq, 2-ci ədəd bundan 6 dəfə böyükdürsə, 6 belə hissədən ibarət olacaq. Hissələri çəkərkən məsələn ki, birincisini çəkdib 6 yerə bölərik, 1 2 3 4 5-dək 6. Mən indi böləndə düzgün bölə bilməyəcəm, yəni ki, tam olaraq olduğu kimi, yəni hissələri eyni boyda, yəni eyni formada bölə bilməsəm belə, yəni təqribi olaraq 6 tam hissəyə bölünəcək biri, ədədlərdən biri, digər də 1 tam hissəyə bölünmüş olacaq. Və bunların cəmi deyir neçədir? 133-dür. Cəmi deyirsə biz də nə edirik? Cəmləyirik burada. 133. Və 133-ü indi burada nə edəcəyik? 133-dürsə, o zaman 133-ü nə edirdik? Burada artıq əlavə olmadığına görə toplama yoxdur, üstə gəl məsələm ki, vaxta çıxılsın yoxdur. Tam hissələrdən ibarətdir və ümumi cəmi tam hissələrin sayına bölərik. Birində 6 tam hissə var, digərində də 1 tam hissə var. Ümumi şdə 7 tam hissədir. O zaman 133-ü 133-ü bölürük 7 tam hissəyə. Bu da bərabər deyəcək. 19. Deməli hər hissəyə 19 düşəcək. O zaman 19-u yazırıq. Bu 19 yazıldıqdan sonra hissələri doldururuq. Yəni ki hər hissəyə 19 vahid düşür. İndi bizdən soruşulur ki, bu ədədlərdən kiçiyi neçədir? Kiçiyi yuxarıda yazılıb, bu da bərabərdir 19-dur. 19 kimi də qalsın. Əgər ki böyüyünü istəsəydi, o zaman 6 19-dan ibarət olduğuna görə 6-nı 19-a vurub böyüyünü tapardıq. Bu qədər keçirik növbəti çalışmaya. 2-ni də yazaq daha sonra e, lazım olarsa silərik. Yazılır ki, ana ilə qızının yaşlarının cəmi 72-dir. Ananın yaşı qızının yaşından 3 dəfə çoxdur. Ana və qızının neçə yaşı var? Yəni ayrı-ayrılıqda hər birini taparıq. Bu olsun ana, bu da olsun qızı. Ana qızından 3 dəfə böyükdür. 3 dəfə böyüksə, o zaman qızı 1 tam hissədən ibarətdirsə, ana 3 belə tam hissədən ibarət olacaq. Və bunların cəmi yaşlarının cəmi ümumiyyətlə qızın yaşı ilə ananın yaşı 72-dir. Cəmi 72 yazırıq. Yendənin 72-nin hissələrinin, tam hissələrin sayına bölürük. Neçə tam hissə görürük? 3 də ana qarşısında var, bir də qızın. Cəmi 4 hissə var. 72-ni, 72-ni bölürük 4-ə. Bu da bərabərdir hər hissə 18 düşəcək ki. Bu da ə, qızın 18 yaşının, ananın isə 3 18-ə yaşının ə, 3 18, 3 dəfə 18-ə bərabər olduğunu göstərir. Qızın yaşı məlumdur, ananın yaşını tapmaq üçün 18-i vururuq 3-ə. Bu da bərabər deyicək 54. Deməli ananın yaşı neçə olacaq? 54. Başqa şəkildə tapmaq olar. 72-dən qızın yaşını çıxsaq yerdə ananın yaşı qalacaq. Bizdən də soruşulur ki, ana və qızının neçə yaşı var? Qızın 18 yaşı var, ananın da 54 yaşı var. Buranı silək, daha sonra davam edərik. Növbəti çalışma 3, 3 dənə yazırıq. Yazırıq, bağdakı cavalı və gilas ağaclarının sayı birlikdə 85-dir. Gilas ağaclarının sayı cavalı ağaclarının sayından 4 dəfə çoxdur. Bağda neçə gilas ağacı var? Demə gilas yazırıq, e, hər kəsi c ilə başladığına görə. Oldu gilas. Digər də cavalı. Cavalı, gilas ağaclarının sayı deyir ki, Nə cilas ağaclarının sayı cavalı ağaclarının sayından 4 dəfə çoxdur. Cavalı nə qədədir? Tam 1 hissədən ibarətdir. O zaman cilas neçə? 4 belə hissədən ibarət olacaq. Cilası da çəkirik qarşısında bir uzun hissə və bunu neçə hissəyə? Tam olaraq 4 hissəyə ayırırıq. 4 hissə ayırırıq və ümumi lükdə ağacların sayı cilasla cavalı ağacların sayı birlikdə nə qədərdir? 85-dir. Biz də yazırıq birlikdə 85. Daha sonra 80 baxırıq ki, ə, neçə tam hissə var? 4 qilasın tam hissəsi var. Bir də cavanın ümumilikdə 5 tam hissəsi varsa 85-i bölürük 5-ə. Bu da bərabərdir nə şey eləyəcək? 17. Deməli hər hissəyə 17 düşür. Hissələri içini doldurduqdan sonra baxırıq ki, ə, Bir də baxırıq nə istəyir. Bağda neçə gilə ağacı var? Gilə ağacları 4 tam hissədən ibarətdir ki, və hər hissəyə 17 düşürsə, o zaman 17-ni vurarıq 4-ə. Bu da bərabərdir eləcək e, 68. 68. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışmada yazır ki, Ayselin yaşı Aysunun yaşının 4 qatıdır ə 4 qatı qədərdir daha dostum. 12 il sonra onların yaşlarının cəmi 49 olacaq. İndi onların hər birinin neçə yaşı var? Kimlərdən söz gedir? Ayseldən və Aysudan. Yazırıq özümüz üçün qeyd edirik. Aysel. Bir də Aysun. Dişi Ayselin yaşı Aysunun yaşının 4 qatı qədərdir. Aysunun neçə yaşı var? tam bir tam hissədən ibarətdir. Aysunun yaşı, Aselin yaşı isə 4 belə tam hissədən ibarət olacaq. 1-dək 4 belə tam hissədən ibarəti və yaşlarını deyir ki, diqqətli olaq. Bura deyir ki, 12 il sonra onların yaşlarının cəmi 49 olacaq. 1 2 yaş məsələlərinə bir qədər toxunaq. Hamı eyni yaşda yaşlaşır. Məsələn ki, 5 il mən yaşlaşıramsa, qardaşım da yaş yaşayacaq, bacım da yaş yaşayacaq, anam da, atam da. Yəni ümumiyyətlə ətrafımız hamı eyni yaşda yaşlaşır. Ümumiyyətlə dünyada hamı belənsidir və yaş fərqlərimiz heç zaman dəyişilməyəcək. Biz dünyaya gələndə atamızla aramızda, anamızla, bacımızla, qardaşımızla aramızda neçə yaş fərqi vardsa, sona qədər bu yaş fərqi davam edəcək və 12 sonra deyilsə, deməli 12 ildən sonra Aysənin yaşının üzərinə 12 gələcək. O zaman Aysunun yaşının üzərinə də nə gələcək? 12 gələcək. Və bunların yaşlarının cəmi 12 ildən sonra nəyə bərabər olacaq? 49-a bərabər olacaq. 49-a bərabər olduqdan sonra artıq nəyin iriş? Burada e, tam hissələrdən ayrı toplama var. Bu toplamalar da sanki bərabərləyin sağına keçsəcək, digər tərəfə keçəndə işarəsini dəyişəcək. 49-dan bunların cəmini çıxarırıq. 12 o da 12, 24. Yəni 49-dan nəyə çıxırıq? 24-ü çıxırıq. Yerdə nə qalaracaq? 24-ü çıxdıq, ə, qalacaq 25. Deməli 25 qaldı. İndi artıq 25 bu çıxdıq bunları. Tam hissələri göstərir 25. Tam hissə neçə? Tam hissə var? 5 tam hissə var. 25-i bölürük hissələrin sayına, 5-ə. Hər hissəyə nə qədər düşür? 5 5 düşür deməli. 5 oldu, digəri oldu 5, 5, 5, 5. 4-5-dən ibarətdir. Bizdən nə soruşur? Bir də sonuna baxaq. Deyir ki, indi onların hər birinin neçə yaşı var? Məlumdur ki, indi söz gedirsə yalnız hissələrin içindən 12 il sonra deyirdi. Yəni 12 il sonra hələ olmayıb. İndidən söz gedirsə, sadəcə hissələrin içi daxildir. O zaman Aysunun yaşı ilə 5 idi. 5 yaşı olacaq. Ayselin isə yaşını tapmaq üçün 5-i neyirik, 5 4 belə hissə var. Vuraraq 4-ə bu da bərabər deyəcək 20. Bu qədər. Buradan da silək davam edərik. Növbəti çalışma 5 görə 5 dənə yaz yazır. 3 topda birlikdə 108 metr parça var. 2-ci topda 1-cidən 2 dəfə, 3-cü top da isə 1-cidən 3 dəfə çox parça var. 3-cü topda neçə metr parça var? Neçə top var? 3 top var. Bu oldu 1-ci, 2-ci və 3-cü top. Baxırıq ki, ilk öncə məsələyə nəzər yetirdikdə 1, 2, 3 top var yazmışıq və cəmi 108 olduğunda sonda qeyd edəyərik. Deyir ki, 2-ci top 1-cidən 2 dəfə yenidir birinci ilə müqayisə edir. 3-cü top da isə 1-cidən 3 dəfə, yenə də 1-ci ilə müqayisə edir. 1-ci topda nə qədərdir? Deyək ki, 1-cisində 1 bir tam hissə var. 1 tam hissə var. O zaman 2-cisində bundan 2 dəfə çoxdusa nə olacaq? 2 tam hissə olacaq. 3-cüsündə nə qədər olacaq? 3-cüsündə də 3 dəfə bundan 1-cidən çoxdusa 3 tam hissə olacaq. Və bu 3 tam hissənin 3 tam hissə diaminə gedədə 108 metrə bərabərdir. 108 metr. Daha sonra 108-i nəyin edirik? Bölürük hissələrin sayına. 108 bölünsün hissələrin sayı neçədir? 6-dır. 6-ya bölərik. Bərabərdir hər hissəyə 18 düşürdə. 18. Bizdən nə soruşur? Bizdən soruşur ki 3 üç, 3-cü topdan neçə metr parça var? 3-cü topda 3 bərabər hissədir. Yazaq burada hissələ 18, burada da 18. 18 də və 3 bərabər 3 belə 18 varsa nə edirik? 18-i 3-ə bölüb 3-ü 18-ə vurarıq. Bu da bərabər deyəcək 54. Deməli 3-cü topda 54 metr parça olacaq. Bu qədər. Keçiriş növbəti çalışmaya, növbəti çalışmada yazılır ki, alıcının 120 manat pulu var idi. O bazarda mağazadakindən 3 dəfə çox pul xərclədi. Alıcının 72 manat pulu qaldığını ıı, bilərək bazarda neçə manat pul xərclədiyini tapın. Bu oldu bazar. Bu nə oldu? Mağaza. Deyir ki, bazarda mağazadakindən 3 dəfə çox, mağazada nə qədər? Deyir ki, mağazada 1 tam hissə xərcləmişdi. Bazarda da 3 dəfə çoxdusa 3 tam hissə olacaq. Və ümumi şdə nə qədər pulu vardı? Ümumi şdə 120 manat pulu vardı. Bu 120 manatdan 72 manat qalıb. Deməli qalıbsa xərclənən nə olacaq? 120-dən çıxarıq 72-ni. Yerdə nə qədər qalacaq? Qalıb 48 manat. Deməli 48 manatın bazarda və mağazada xərdi. 48 manat, yəni 3 neçə 3 hissə bazarda bir hissədə, mağazada cəmi 4 hissə ə, xərcləyib 4 bərabər hissəyə bölürük, xərclədiyi pulu 48-i bölürük 4-ə. Bu da bərabərdir 12. Deməli mağazada da 12, bazarda isə 12. 12 bir də 12, 3 dənə 12, 12-ni vurarıq. 3-ə bu da bərabərdir 36 manat xərcləmiş olacaq. Bu qədər. Keçirik növbəti çalışmaya bir qədər buranı təmizləyə davam edirik. Bir qədər aşağı düşək. Aha. Qalsın burada. Növbəti çalışma 7 görək 7-dən yazır. Yazır ki, iki ədədin cəmi 59-dur. Ədədlərdən biri o birinin 2 qatından 14 vahid kiçikdir. Bu ədədlərin fərqi nəcədir? İlk öncə neçə ədəddən söz gedir? Deyir ki, 2 ədəddir. 2 ədədin cəmidir. O zaman enirik, özümüzün qeyd edirik. Birinci ədəd Bu da olsun ikinci ədəd. İkin, ə, deyir ki, biri o birinin 2 qatından 14. Biri nədir? Nə, deyir ki, birincisi bir tam hissədən ibarətdirsə, ikincisi 2 iki tam hissədən ibarətdimi? Xeyr, 2 tam hissə, yəni 2 qatından, yəni birinciyin 2 qatından 14 vahid əskeri var. 2 qatından 14 vahid əskeri. Yəni çıxırıq 14-ü. Bu da ə, cəm bərabər olacaq 59-a. 59 oldumu? İndi e, nə edirik? Burada əgər çıx işarəsidirsə, o zaman nə olacaq? Tərsü olaraq toplanılacaq 59-un üzərinə gələcək 14-ü. Bu da bərabərdir 69 73. 73. 73 də nə olacaq? Tam hissələrə bölünməliydi, amma bölünmür. Bölünmürsüm ki, burada 14 olaraq düz getməyib. Biz ə, 14 olmasın, olsun 13. 13 olarsa burada 72 olacaq və 72 artıq 3-ə bölünür. 72-ni bölək 3-ə. O zaman nəyə bərabərdir? E, bu deyəcək üçün müəllim dəyişdi. Yəni tam olaraq bucür getməldi. Mekaniki qüsur ola bilər. Mən bilmirəm, orada 14 yazmaq istayıb, 24 yazmaq istayıb və ya hər hansı bir ədəd yazmaq istayıb. Yəni cavaba görə Orda bilinəcək. Məndə hal-hazırda cavabın neçə olduğunu bilmirəm. Sadəcə bilirəm ki, tam olaraq qaydaya uyğun getdikdə 73 nə olmalıydı? 3-ə tam bölünməlidir, bölünmür. 72 bölünür. 72-ni də 3-ə böldükdə neçə eləyir? 24. Deməli, hər hissəyə düşəcək 24 düşəcək. Diqqətli olaq, 24. Bunların fərqindir. Birincisi 24-dür, bu məlumdur. İkincisi 24-dən na 24 48 48-dən 14-ü çıxırıq, yerdə nə qalacaq? 34 qalır, düzdür mü? Bu 48-dən bəli, çıxsaq 14-ü 34 qalacaq. 34-dən çıxarıq 24-ü. Bu da bərabərdir 10 eləyəcək. Bunların fərqi. Yəni bizim necə deyirlər? Biz özümüzdən yazdıq orada neçə? ə e, neçə yazdıq? 14 yazdıq. Bəlkə də 24-dür. E, 13 yazdıq. Bəlkə də 24-dür. 24 kimi götürək. Bəlkə 24-dür. 24 kimi götürüb həll edək. Çünki mexaniki qüsur olaraq 1 e, 2-nin yerinə e, çox güman ki 1 gedir. Çünki e, 1 ola, 2 olarsa o zaman düzgün olacaq məncə. 2 yazsaq, 24 yazsaq nəyə bərabər olacaq? 24 yazsaq yenə də yox e, düzgün olmaz. 83 olur. 83 olacaq. E, bu da bölünmür. Bəlkə də 2 e, qatından böyükdür e, deyəndə artıq burada neçə olacağını 83. Yəni bu e, tam olaraq məlum olmadığına görə burada da saxlayırıq. Yəni bu e, çalışmanı olaraq saxlayırıq. Davam elirik növbəti işə. Yəni, Həm bir şey də e, nəzərinizə çatım ki, biz 14-ü çıxdıq, amma nə olmalı idi? Əslində neçə çıxmalı idi? 13 çıxmalı idi. Burada neçə almışdıq? E, burda 24 idi. O zaman 24 + 24 = 48 48-dən neyirik 13-ü sıxırıq, 35 qalacaq. 35. 35-dən də çıxırıq 24-ü. Əlbəttə ki, 35 ilə 24-ün cəmi 59-a bərabər olduğu üçün bunların da fərqi nədir? 11 olacaq. Bu qədər. Mənə elə gəlir ki, nəysə artıq bu çalışmaya çox bağlandıq. Mənə elə vaxt itirmə ehtiyacı yoxdur. Nəysə yəqin ki, qüsur var. Bu 100%dir. Yəni başqa bir yolu yoxdur. Sadə bir çalışmadır. Bir daha baxaq. İki ədədin cəmi 59dur. Bəli, iki ədədin cəmi 59dur. Siz e, cavaba baxarsınız. Cavabda nəçi olduğu, əgər ki, cavaba görə müəyyən etmək ola ki, 14-ün yerində nəçi olub? Yəni 14-ün yerində hər hansı bir ədəd olmalı idi. Yəda ki, bu ikiqat olmamalı idi. Məsələn, deyək ki, 3 qatı olmalıdı və ya həm də yəqin ki e, bu şəkildə olacaq. Ya 2 burada səhv gedib, mexaniki qüsurdur ya da 14-də sərfliş var. Nə isə çox tanıdıq. Keçəy növbəti çalışmaya bir, e, silməyə ehtiyacı yoxdur. Qasım burada yox, silməyə ehtiyacı var. Çünki e, aşağı düşüb Ən çox silindriyə bir yoxdur. 8-də nə yazır? 8-də yazır ki, düzbucalının perimetri 96 desimetrdir. Düzbucalının uzunluğu enindən 2 dəfə böyükdür. Düzbucalının uzunluğunu və enini tapın. Perimetr məlumdur, 96-dır. Bir şey diqqətinizə çatdırmaq istədim ki, daha öncəki çalışmalarda demişdik ki, düzbucaqlının eni və uzunluğu perimetrin yarısına bərabərdir. Yəni perimetri neynə 2-yə bölsək, düzbucaqlının uzunluğu və eninin cəminə bərabər olar. Yəni bunları toplasa perimetrin yarısına bərabərdir. İndi e, uzunluğu yazaq burada. Uzunluğu və eni deyir. Deyir ki, uzunluğu enindən 2 dəfə böyükdür. Eni deyək ki, tam bir hissədən ibarətdirsə, uzunluğu nə olacaq? uzunluğu 2 e, tam belə hissədən ibarət olacaq və perimetri necədir? 96-dır. Bunların cəmi isə, yəni burada əgər ki bu böyük bir mütərizə açmışıqsa, bu nə olacaq? ikisinin cəmi, eni və uzunluğun cəmini göstərir. Eni və uzunluğun cəmi də perimetrin yarısına bərabərdir. 2-yə bölürük. Bu da elə necə? 48. Yazdıq mı 48? 48-i indi hissələrin sayına bölərik. 48-i bölürük 3 belə hissə var. 3-ə bölərik. Bu da bərabər deyəcək. 16. İçə elədi 16. 16, 16 aşağıda da 16 yazdık. Bizdən nə soruşur? Eni və uzunluğunu e, tapın. Eni 16-dır, məlumdur. Uzunluğu da 16-nı buraraq 2-yə bu da bərabər deyəcək 32. Deməli uzunluğu da 32-yə bərabərdir. Bu qədər. Keçək növbəti çalışmaya. Növbəti çalışmada yazılıb ki, mağazada 3 günə 609 kq qənc satıldı. 1-ci gün 252 kq, 2-ci gün isə 3-cü günündəkindən 2 dəfə çox qənc satıldı. 2-ci gün neçə kq qənc satıldı? Diqqətli olaq. Neçə gün qənc satılıb? 3 gün. Özümüz üçün qeyd edirik. Bu 1-ci gün, bu 2-ci gün, bu da 3-cü gün olsun. 1-ci gün məlumdur, 252 kq qənc satılıb. 250 2 kq qənd satılıb. Deyir ki, ikinci gün isə 3-cü gündəkindən 2 dəfə çox qənd satılıb. 3-cü gün nə qədər satılıb bilmirik. Deyək ki, 1 tam hissə satılıbsa, 2-ci gün 3-cü gündəkindən 2 dəfə çoxdusa, 2 tam hissə olacaq və ümumi olaraq satılan qənd 3 gündə satılan qənd 609 kq-a bərabərdir ki, biz də bunu yazırıq 609. 609 yazdım mı? İlk öncə tam hissələrdən qıraxta qalanların neyinirik tapırıq. Yəni burada 252-ni, yəni birinci günü çıxsaq, digər 2 gün satılan qəndi tapmış olaraq ki, o zaman 609-dan çıxarıq 252-ni. Bu da bərabərdir 9-dan 2 çıxırıq 7 olacaq. 10-dan 5 çıxırıq 5 olacaq. 5 Beş qalır, 5-dən də 2 çıxırıq, 3. Deməli 357 kq 3 1-ci, 2-ci və 3-cü gün satılıb. 2-ci və 3-cü gün 3 tam hissədən ibarət isə 357-ni bölərik neçə 3 tam hissə və hər hissəyə nə qədər düşəcək? 119 kq düşəcək. 119, bu da 119. Bizdən 2-ci günü soruşur. Düzdür mü? bizdən sonraki 2-ci gün neçə kiloqram qənc satılıb? 2-ci gün 2 hissədən ibarətdir və hər hissə 119 kiloqram satılıbsa vurarıq 2-yə. Bu da bərabər deyəcək 200 2 239 eləyir, səhv eləmirəmsə 239. Bu qədər keçirik növbəti çalışmaq, amma neyəş buranı siləc davam eləyəc. Davam eləyirik, bir qədər aşağı düşə çalışıq. 10 Aha. Qəssim belə. Onda görək nə yazır. Yazır ki, köynək və kostyumun birlikdə qiyməti 278 manatdır. Köynəyin qiymətini 2 dəfə artırıb üzərinə 26 əlavə etsək, kostyumun qiyməti alınar. Kostyumun qiyməti neçə manatdır? Nədir? Köynək yazaq burada özümüz. Çünki köynək. Bu da olsun kostyum. Bu oldu ö nə? Kostyum nə yazdım? Kastiyom yazdım. İndi e, diqqətli olaq. Bunların deyir ki, deyir köynəyin qiymətini 2 dəfə artırıb üzərinə 26 əlavə etsək, 2 dəfə artır köynəyin qiyməti deyək ki, tam 1 hissədən ibarətdir. Bilmirik nə qədədir. O zaman bunu 2 dəfə artırsaq nə olacaq? 2 tam hissə olacaq. Düzdürmü? 2 tam hissə olacaq və 2 tam is 2 dəfə artırıb üzərinə 26 də əlavə etsək, üstünə bir 26 də gəlsək nə olacaq? Kostyumun qiyməti olacaq. Kostyumun qiyməti olarsa, o zaman bunların cəmi nə qədədir? Kostyumla e, köynəyin bir-birinin qiyməti 278 manatdır. Cəmi 278. 278 isə o zaman nəyinirik? İlkincə 278-dən 26-nı çıxarıq. Yazırıq 278 çıxılsın 26 = 8-6 çıxdı qalacaq 2 7-2 çıxdı 5 qalacaq burda da neçə qalır 2 qalır 252 manat pul qalır düzdürmü 252 manat neçə hissəyə bölünür 3 hissə yəni 3 hissəyə tapırıq ki hər hissəyə nə qədər düşəcək 252-ni bölürük 3-ə. Bu da bərabərdir. 25-i 3-ə bölürük, 8 eləyir, 1 yadda qalır. 12-ni də 3-ə böləndə 4 eləyəcək. Deməli hər hissə 84 manat düşür ki, yazırıq 84. 84 yazdım. İndi diqqətli olaq deyirik. Bizə nəsi oşur? Kostyumun qiyməti neçə manatdı? Köynəyin qiyməti bildik 84-dür. Kostyumun qiyməti isə 2 84 + 1-də 26-dır. O zaman 2-ni buraraq 84-ə, üstə bir də 26 gələrik. Bu da bərabərdir. 2-ni 84-ə vurduqda 168, 188, 194, 194 manat edəcək kostyumun qiyməti. Növbəti çalışma 11. 11-də görək nə yazır. Bir ədədin 3 qatı ilə 8 qatının cəmini 6-ya vurduqda hasildə 594 alınır. Bu ədədləri tapın. 1 ədəd Yəni bir ədəddən söz gedir. Bu bir ədəd 1 tam hissədən ibarətdir. İndi deyir, nə deyir? Bu 1 tam hissə qalsın. Biz bu 1 tam hissəni tapaq. Deyir ki, 3 qatı nə olacaq? Bu 3 qatı isə 3 tam hissə olacaq. Daha sonra 8 qatı düz yuxarıdakidir. 8 qatı nə olacaq? 8 tam hissə olacaq mən indi hissələri kiçik-kiçik yazaram 1 2 3 4 5 6 7 8 2 3 4 5 6 7 8, 8, 8 düzdür 8 və deyir ki bu 3 qat ilə 8 qatının cəmini 6-ya vursaq vururuqsa deməli nəyin edirik belə mötərizə daxilinə salıb vura bilərik amma ki diqqətli ola əgər ki bu ikisini 2 3 qat ilə 8 qatın cəmini tapmaq istəyiriksə 6-ya vururuqsa 6-ya burada vursaq vurulsun 6. Cəm neçə olacaq? Ümumi hasil olacaq 594 olacaq. 594 olacaq. Bu vurma keçəcək sağ tərəfə nə olacaq? 594 bölünsün 6 olacaq. O zaman 594-ü bölərik 6-ya. Bu da bərabərdir isə edəcək 59-u 6-ya bölük 9 dəfə bölünəcək. 2-dən neçə qalacaq? 5 qalacaq beş yenə də 5dür 99. Neçə elədir 99. Deməli 99 eliyəcək və 99-u artıq nəyinəyirik? Bütün bu hissələrə bölərik. Neçədən hissə var? 11 hissə var. 8 aşağıda, 3 də yuxarıda. 99-u bölürük 11-ə. Hər hissəyə nə qədər düşəcək? 9 düşəcək. Biz də götürmüşük ki, bu bir ədəd nə idi? Bir hissədən ibarətli bir hissəni tapdıq ki, 9-u. Başqa bir şey də bizdən istəmir. Bu qədər. Keçirik növbəti çalışmalara ehtiyacı yoxdur silməyə aşağıda istənilən qədər yer var. Kəsik çalışma nömrə 12 görə nə yazır? 12-də yazır ki, bir ədədin 3 qatı ilə 8 qatının cəmini 7-yə böldükdə qismətdə nə olacaq? 66 alınır. Bu ədədi ə, ədədi tapın. Bu ədəd yeni də deyirik, bu ədəd tam bir hissədən ibarətdir. İndi bunun neçə qatı? 3 qatı deyirsə 3 belə hissə yazırıq. Artıq yerimiz bol olduğuna görə bir qədər böyük yazdım. Digər də 8 belə hissədir. 1 2 3 4 5 6 7 8. İndi nə isə artıq e, çatdıra bilmədik, tam olaraq bölə bilmədik. İndi deyir ki, e, bunu nə edirik? Bölərik. Sanki bu mötərizə daxilində salıb bunların cəmini bölürük neçiyə? 7-yə bölüb sonra Ümumi nə qəd alarıq? 66 alarıq. 66 o. Diqqətli olaq. Əgər bölürüksə bir tərəfə keçəndə bax böyük mötərzənin sağına keçəndə, yəni 66 ilə nə olacaq? 66-ya vurulacaq. 66 olacaq 66 vurulsun 7. Bu da bərabərdir nə şey eliyəcək? 100 420 60-ı 7-yə bolsa 420, o da 42 eliyəcək 462. 462. Daha sonra 462-ni neçə hissəyə bölmüşük? 11-i. 11-ə bölərik. Yazırıq 462. Əgər düz vurmuşuqsa 11-ə bölünməlidir. Bölünsün 11. Bərabərdir. 46-nı nəyinirik? 11-ə bölürük. Neçə dəfə bölünəcək? 4 dəfə bölünəcək. Yerdə nəçə qalır? 2 qalır. 22 də 11-ə 2 dəfə. Deməli nəçə oldu? 42. Bu ədəd neçədir? Yəni ki, bir hissəni tapmışıq, bir hissə də 42-dir. Yəni burdakılar hər biri 42 olacaq. Bunların yalnız bir hissəsi bizə lazımdır. O bir ədəd lazımdır. Bir hissəni tapdıq ki, nə qədəri 42-dir 42 bu ədəd. Bu qədər artıq yer tutmuşuq. Ona görə də siləy buranı. Növbəti çalışma və bu səhifədə sonuncu çalışma 13-dür. 13-də yazılıb ki, iki ardıcıl tək ədədin birinin 5 misli 2 e, ilə birinin birinciyin də oradan. Birincinin 5 misli ilə ikincinin cəmi 188-dir. Bu ədədləri tapın. İlk öncə bilməliyik ki, tək istər tək, cüt ədədlər arasında 2 vahid fərq var. O zaman məsələn deyək ki, bu birinci ədəddir, bu da olsun ikinci ədəd. Birinci ədəd məsələn ki, hər hansı bir tam hissə olsa, ikinci ədəd nə olacaq? Bu tam hissədən 2 vahid + 2 vahid çox olacaq. Amma birincinin nə deyir? Birincinin 5 misli deyirsə, deməli Bu 5 belə hissədən ibarət olacaq. 2, 3, 4 və 5 belə hissədən. Sadəcə biz nəyini yerik? Bu 1 hissəni tapmalıyıq. 1 hissəni tapandan sonra bilərik. Deyir ki, bu ədədləri tapın və bunların cəmi nəyə bərabərdir? Cəmi 188-ə bərabərdir. Yazırıq 188. 188 yazdıq mı? Yazdıq. İndi nəyini yerik? 188-dən 2-ni çıxırıq. Çıxdıq 188. Nə yazırıq? 188 - 2 = 186. Daha sonra 186-nı bölrük hissələrin sayına, 5 yuxarıdadır, bir də 6. Bölərək 6-ya bu da bərabər deyəcək 31. Deməli bu ədədlərdən kiçiyi, bu 5 hissəni hesablamırıq, çünki bu 5 hissəni artırmışıq, 5 dəfə 5 misli eləmişik. Sadəcə 1-i lazımdır. Bu olacaq 31. Digər də 31 üsəgəl nədir? 31 üsəgəl 2 bu da bərabər deyəcək nəyə? 33 olacaq. Deməli ədədlərdən biri 31-dir, digəri də 33-dür. Çünki bizdən soruşulur ki, bu ədədləri tapın. Biz də tapsaq ki, 31 və 33-dür. Bu qədər. Bu sonuncu izah oldu bu səhifə üzrə. Növbəti video izahlarda görüşənə qədər.